Salam hörmətli izləyicilər. Bugün İnşaatçılar metrosunun düz üstündə, yəni metronun çıxışında yerləşən yeni tikili binada bir otaqdan iki otağa düzəldilmiş əla təmirli bir mənzil təqdim edirik sizə. Mənzil 15 mərtəbəli yeni tikili binanın 13-cü mərtəbəsində yerləşir. 48 kvadrat ölçüyə malikdir mənzil. Təmirdən sonra yaşayış olmayıb. Mənzilin təmiri zamanı kifayət qədər keyfiyyətli materiallardan istifadə edilib. Sanuzel və koridor istifol granit, otaqlar isə palıd parketlə döşənmişdir. Bir daha qeyd edək, mənzil bir otaqdan iki otağa düzəlib. Buyurun, ətraflı tanış olun mənzillə. Mənzilə sadəcə bütün aksesuarlar yerləşdirilib, sadəcə əşyaların yerləşdirilməsi qalıb. Yəni, hazır gir yaşa mənzildir. Mənzilin qiyməti barədə də məlumat verək sizə. Bir daha qeyd edək, mənzil 48 kvadrat ölçüyə malikdir. Binada artıq çıxarışlar verilib. Mənzilin qiyməti isə 94 min manat. Təmirdən sonra yaşayış olmayıb, bütün aksesuarlar quraşdırılıb. Və mənzilin balkonundan birbaşa şəhərə və dənizə super panorama açılır. İnşaatçılar metrosunun yanında. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Hörmətlə, Rekanlar. I still feel ghosts inside my chest. No, we didn't learn our lesson. But if you want, can we try?